biz bayağı musiqiləri təbliğ elədikcə, bayağı musiqilərə qulaq asdıqca bizim sənət əsərlərimiz oğurlanır. Başqalar ona yiyə durur. Çünki görür ki, biz ona yiyə durmuruq. Qalıb ortada, meydanda boş və çox rahatlıqla yiyə dururlar. Bax, beləcə bizim sənət incilərimiz əldən gedir və günahkar bizik, biz. Burada dövlət qurumlarından bərabər vətəndaşların da, hər birinin, yaradıcı insanların, jurnalistlərin də hər birinin bir borcu var. Bu borcu yerinə yetirməlidir. Biz bu borcu yerinə yetirmirik. Biz vicdanımız qarşısında həqiqətən gözü kölgəliyik. Çünki Azərbaycan mədəniyyətinin təbliğatı üçün bir addım atmırıq. Təbliğatımız eləmək üçün hər birimiz həqiqətən silahlanmalıyıq. Bu da bizim döyüş səngərimizdir. Bu da bizim döyüş meydanımızdır. Bu döyüş meydanında biz də vuruşmalıyıq. Bu döyüş meydanı artıq internet üzərindədir və İnternet üzərində Azərbaycan musiqisinin əsl sənətini təbliğ eləmək üçün hərəmiz bircə dənə mahnı paylaşsaq və yaxud da bir mahnını yaya bilsək, görün nə qədər təbliğat iş aparmış olarıq. Təəssüf ki, hər şey təhsilə, intellektə bağlıdır. Bax, bunun üçün bir balaca vətənpərvər olmaq lazımdır, təhsilli olmaq lazımdır, intellektual olmaq lazımdır. Bayaq burada söylənildi, yeni texnologiyalara açıq olmaq lazımdır. Qutaraq, keçmişdən, bizi ayağımızdan tutub aşağı bataqlığa dartan keçmişdən xilas olub yeniləşək, yeniləşməyi bacaraq, cəhalətlə güləşmək üçün yeganə çarə yeniləşməkdir. Bunun Cavid deyibdir. Yeniləşmək arzusu ilə görüşərik, qismət olsa. Sağ olun.